Hakim Azad Məcidov, Səminə xanım Məmmədzadə, Əli müəllim Məmmədov, Məhkəmə İclas Katibi Sona xanım Əzizova, dövlət danışıqları, Orxan müəllim Kəngərli, Fariz müəllim Rızaev, Hüseyin İbrahim Nüsrətoğlu, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.1, 120.2.7, 221 üçüncü maddələri nəzərdə tutan cinayət əməllərini törətməkdə təqsirli bilinsin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3-cü maddəsinə əsasən cinayətlərin məcmusu üzrə az ciddi cəzanı daha ciddi cəza ilə əhatə etməklə Hüseyin İbrahim Nüsrətoğlu qəti olaraq ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Cəzasını həbsxanada çəksin. Cəza çəkmə müddətinin əvvəli 11 fevral 2023-cü il tarixdən hesablansın. Barəsində seçilmiş həbs qəti imkan tədbiri qanun qüvvəyə minənədək dəyişdirilmədən saxlansın. Sahib Ceyhun Mövludaoğlu, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 120.2.1, 120.2.7, 221.3 və 228.4. maddələri nəzərdə tutulan cinayət əməllərini törətməkdə təqsirli bilinsin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3. maddəsinə əsasən təyin olunmuş cəzalar qismən toplamaq yolu ilə Sahib Ceyhun Mövludaoğlu qəti olaraq 20 il müddəti azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Cəzasını ilk 3 ili həbsxanada, qalan 17 il ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin. Sayın Ramin Mövludaoğlu, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə nəzərdə tutulan cinayət əməlini törətməkdə təqsirli bilinərək 5 il müddəti azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəksin. Cəza çəkmə müddətinin əvvəli 11 fevral 2023-cü il tarixdən hesablansın. Barəsində seçilmiş həbs qəti imkan tədbiri hökm qanunu qüvvəyə minənədək dəyişdirilməyin saxlasın. Barəsində xüsusi müsadirə tətbiq edilməsin. İş qanunu qüvvəyə minir. Məhkəmə iclası bağlı elan Belə almışlar gəyətdən.